Ötən gün Xətaydə zirzəmlərin çirkab sulara qərq olması haqqında danışmışdıq. Bu gün isə xəbər tutduq ki, elə Binəqədidə də oxşar vəziyyət var. Çirkab sular elə bina ətrafında sirkulyasiya edir. Əməkdaşımız Nurlan çirkab sulara qərq olan zirzəmidə bu suyun dərinliyini elə özü ölçüb. Biraz kustar üsulla olsa da Nurlan dərinliyi ölçmək üçün zirzəmiyə bir daş atıb. İndi müvafiq qurumlar həmin daşı axtarır. Bura Binəqədi rayonu 8-ci mikrorayon Şövkət Məmmədov 19-dur. Burada yaşayan sakinlər iddia edirlər ki, yaşadıkları binanın zirzəmisində toplanmış kanalizasiya sularının dərinliyi 2 metrdən artıqdır. 270-ə yaxın ailənin yaşadığı bu binaların zirzəmlərinə çirkab sularında olması ətrafa ifunətli qoxunun yayılması ilə nəticələnir. Bina daxilində su borularının sızması mənzilləri yararsız hala salıb. Bütün su tamamilə badbalaxır. Kanalizasiya suları bizim hamam və ayaq yoluna girdikdə başımıza damır. Məsələ ilə bağlı Binəqədi Su Kanal İdarəsinin sədrinə müraciət etdik. Oranın şəbəkəsi köhnə şəbəkədir. Bəlkə də 70-80 illik şəbəkəsidir. Zirzəmidən sular çəkilir və bu sular bugün çəkilib başa çatacaq və gecə də olsa, səhərə yaxın da olsa axır ki, qısa müddətdə, yəni bugün aradan o qəza qaldırılacaq. Antisanitariyanın baş aldığı binada təhlükə təkcə kanalizasiya sisteminin nasazlığı ilə deyil. Bu binada elektrik naqillərinin açıq vəziyyətdə olması yanğın təhlükəsinin yaranmasına xəbər verir. Nurlan Əliyev, Seyid Ülvey, Vazov Space.